izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Türkiye Silahlı Qüvvələrinin quru qoşunlarının mina axtaran qrupları Ermənistanın işğalından azad edilən bölgələrdə mina axtarma əməliyyatlarına başlayıb. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, mina axtaran qruplar həm əraziləri minalardan təmizləyəcək, həm də Azərbaycan ordusuna təlimlər keçəcək. ABŞ Biyoteknoloji şirkəti Moderna həftə sonu həyata keçirilən 3-cü peyvənd testlərində vaksinin 94,1% effekt verdiyini açıqlayıb. Ciddi xəstələrdə isə bu rəqəm 100% olub. Oxu24.com xəbər verir ki, vaksin 30 min insana vurulub. 30 ağır koronavirus xəstəsinin hamısında vaksin effektli təsir göstərib. Şirkətin vaksin üzərində işləyən heyətinin başında yer alan Tal Zaks vaksinlə bağlı deyib. Son dərəcə effektli vaksin tapdığımıza inanırıq. Artıq bunu sübut edəcək dəlillərimiz var. Bu, epidemiyanı məhv etməkdə rol oynayacaq. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Laçın rayon Dövlət Yanğından Mühafizə hissəsinin lövhəsi hazırdır. Oxu24.com xəbər verir ki, qurumun rayonda yerləşəcək inzibati binasının girişində asılacaq. Qeyd edək ki, Azərbaycan, Rusiya və Ermənistan rəhbərliyi arasında noyabrın 10-da imzalanan birgə bəyanata əsasən, Ermənistanın işğalçı qüvvələri dekabrın 1-də Laçın rayonunu tərk edəcək və rayon Azərbaycan ordusunun nəzarətinə keçəcək. Rusiyanın Krasnodar, Rostov, Stavropol vilayətində və başqa şəhərlərdə ermənilər illərdir ki, kompakt yaşayırlar. Ermənilər bu yerlərdə bəzən Rusiya qanunvericiliyinə zidd olaraq istədikləri adama heykəl qoyur. Faşist Nijdəyə qoyduqları heykəl kimi. Mənsub olduqları kafe, restoranları yalnız erməni adları ilə bəzəyir. Küçələrin əksəriyyətinə tanınmış ermənilərin adlarını verirlər. Və bütün göstəricilər, reklam şitləri rus dili ilə yanaşı erməni əlifbası ilə də yazılır. Rostov vilayətində çəkilən bu videoda yerli rusiyalı təcrübə ilə yanaşı perspektiv təhlükənin də onları gözlədiyini qeyd edir. Dağlıq Qarabağdakı atəşkəsin ardından Türkiyə və Rusiya Müdafiə Nazirləri arasında anlaşma memorandumu imzalandı. Yeni Sabah.az xəbər verir ki, bunu bugün Türkiyə Milli Müdafiə Nazirliyinin iclasında çıxışı zamanı Nazir Hulusi Akar dilə gətirib. Rusiya ilə əməkdaşlığımız planlaşdırdığımız şəkildə davam edir, Hulusi Akar qeyd edib. Xatırladaq ki, noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında atəşkəs razılaşması qəbul edilib. Noyabrın 11-də isə Türkiyə və Rusiya Müdafiə Nazirləri arasında qəbul edilən memorandum çərçivəsində Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə mərkəz yaradılıb. İrəvanda müxalifətin baş nazir Nikol Paşinyanın istefası tələbi ilə keçirdiyi miting zamanı 30-dan çox etirazçı saxlanılaraq polis bölməsinə aparılıb. APA RIA Novosti istinadən xəbər verir ki, bu barədə ölkə polisinin mətbuat xidməti məlumat yayıb. Bundan bir qədər əvvəl etirazçılar mərkəzi Maştutsa meydanına tutmağa çalışsalar da polis onları geri qaytarıb. Hazırda hökumət binası qarşısında onlarla insan toplaşıb. Ermənistan baş naziri Nikol Paşinyanın Rusiyaya səfəri ləğv olunub. Baku VS reportu istinadən xəbər verir ki, səfərin ləğv olunmasına səbəb baş nazirin Rusiya rəhbərliyi ilə yüksək səviyyədə görüşünün əldə olunmaması olub. Beləliklə, Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin arasında ikitərəfli görüşün keçirilməsinə razılıq əldə olunmayıb. Ermənistan baş nazirinin protokol rəhbəri geri Yerevana çağırılıb.
Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Arutyan ərazidən çıxarılan erməni meyitləri ilə bağlı açıqlama verib. Oxu 24.com xəbər verir ki, bu barədə məlumatı Sputnik Armeniya saytı yayıb. Arayik Arutyan bildirib ki, Rusiya sülh məramının köməkliyi ilə ərazilərdən 600 nəfərdən çox erməni hərbiçilərini meyidi götürülüb. O bildirib ki, ərazilərdə hələ də meyitlər qalmaqdadır və axtarışlar davam edir. Qeyd edək ki, Ermənistan ordusu döyüşlərdə böyük itkilər verib. Bu səbəbdən də itkilər hissələrlə açıqlanır. Noyabrda saat 18:00-da Laçındakı ermənilərə deyilib ki, şəhər və ətraf kəndlər də Azərbaycanın nəzarətinə verilir. Buna görə də şəhəri tərk etsinlər. Cəbhə.info xəbər verir ki, bunu Facebook səhifəsində Baş nazirin keçmiş müşaviri Akop Çaxaryan yazıb. O bildirib ki, 4 gün əvvəl də belə söz deyilmiş və əhali çıxmağa hazırlanmışdı. Ancaq sonradan şəhər və ətrafdakı bir neçə kəndin Azərbaycana təhvil verilmədiyi bildirilib və əhali arxayınlaşıb. Bugün isə onlara bildirilib ki, şəhəri tərk etmək üçün bir neçə saatları var. Onların isə buna zaman və imkanı yoxdur. Hökumət isə bununla bağlı susur. İndi nə edəcəklər? Niyə indiyə qədər onları aldadaraq şəhərdə saxladınız? NATO-nun Xarici İşlər Nazirləri dekabrın 1-də və 2-sində video konferans formatında keçiriləcək Şimali Atlantika Şurasının iclasında Dağlıq Qarabağ məsələsini müzakirə edəcəklər. TASS xəbər verir ki, bu barədə NATO-nun baş katibi Jens Stoltenberg bildirib. Nazirlər Rusiyanın alyans ətrafında hərbi fəallığının genişləndirilməsinə cavab olaraq daha nələr edə biləcəyimizi müzakirə edəcəklər. Rusiya nüvə arsenalını müasirləşdirir və yeni raketlər buraxır. Uzaq şimaldan Libya və Suriyaya qədər yeni qüvvələr ortaya qoyur. Biz həmçinin Dağlıq Qarabağ və Belarusdakı böhranlar nəticəsində Rusiyanın hərbi mövcudluğunu artırdığını görürük, deyə NATO-nun baş katibi vurğulayıb. Xəbər verdiyimiz kimi, noyabrın 29-unda 4170 nəfər koronavirusa yoluxub, 38-i isə vəfat edib. Yoluxma sayının kəskin artmasının yenidən sərtləşməyə səbəb olacağı ilə bağlı fikirlər səsləndirilir. Əgər karantin rejimi yenidən sərtləşərsə, 190 manat bir dəfəli müavinət verilə bilərmi? Bit.az xəbər verir ki, bununla bağlı son xəbər.az-a danışan deputat Müşfiq Məmmədli bildirib ki, son günlərin statistikası heç də ürək açan deyil. Təəssüf, protokol təsdiqlənmiş müalicə metodları heç də çox zaman effektiv deyil. Əgər bu proses bu formadan davam edərsə və səhiyyənin üzərinə düşən yük artsa, karantin rejiminin sərtləşdirilməsi gündəmdədir. Bunu müvafiq dövlət orqanları və operativ qərargah hər zaman bəyan edir. Karantin rejimi sərtləşərsə, 190 manatın verilib-verilməməsi barədə konkret bir söz deyə bilmərəm. Bu, müvafiq iqtisadi qurumların verəcəyi qərarla bağlıdır. Təbii ki, dövlət orqanları vəziyyəti analiz edərək Azərbaycan hər zaman sosial dövlətdir modelini uğurla davam etdirir. Düşünürəm ki, müvafiq dövlət orqanları hər hansı qərarı verərsə, o istiqamətdə də addımlar atılacaq. Deputat qeyd edib ki, yoluxmada yaş məhdudiyyəti yoxdur. Hər kəs risk altındadır. Amma uşaqlarda yoluxma riski aşağıdır. Əlimizdə olan məlum məlumatlar onu göstərir ki, yaşla bölgə aparmaq doğru deyil. Sadəcə 65 yaşdan yuxarı insanların orqanizmlərində ağırlaşmaların ehtimalı var. Ona görə də bu yaşda olan insanlar risk qrupuna daxildir. Bilirsiniz ki, yaşla əlaqəli olaraq xroniki xəstəliklərin sayı artır. Amma yoluxmada biz deyə bilmərik ki, 65 yaşdan yuxarı insanlar tez yoluxur, digərləri isə yox. Rusiya Sovet İttifaqına bütün ölkələrdən ən çox sadiq olan Azərbaycana 90-cı illərdə xəyanət etdi. Yeni Sabah.az xəbər verir ki, bunu tanınmış Rusiyalı siyasətçi və ictimai xadim Maksim Şevçenko RTV telekanalında Tina Kandelyakiyə verdiyi müsahibəsində bildirib. Siyasətçi qeyd edib ki, Sovet İttifaqı nasist Almaniyasını məhz Bakı neftinin sayəsində məğlub etməyi bacarıb. Buna cavab olaraq, Rusiya açıq-aşkar Ermənistanı dəstəkləyərək Azərbaycana xəyanət etdi. Rusiya
Rusiya Sovet İttifaqının Bakının neft sahələrinin ehtiyacları üçün tikilmiş nüvə elektrik stansiyasından İrana gizli şəkildə elektrik enerjisi satan ölkəyə dəstək oldu. Üstəlik, indi ermənilər öz ölkələrini Rusiyanın Qafqazdakı qalası hesab edir. Təsəvvür edirsiniz, tamamilə Rusiyadan asılı olan cılız Ermənistan özünün qalı olduğunu bəyan edir. Əslində isə Ermənistan tamamilə Moskvadakı erməni lobbisindən asılıdır. Şevçenko onu da vurğulayıb ki, Moskvadakı erməni lobbisi Vladimir Putinin şəxsən bu mövzuda ağlabatan mövqe tutduğu bir vaxtda Rusiya hakimiyyətini Azərbaycana qarşı istiqamətləndirib. Lakin Putin həmişə İlham Əliyevlə şəxsi münasibətlərini qoruyub. Nikol Paşinyan qarşısına qoyulan bütün tələblərə əməl edib. İndi də Moskvaya gedib zərbə olmuş hakimiyyətini qorumağa çalışacaq. Anlayır ki, İravanda əsas güc sahibləri Moskvanın ağzına baxırlar. Moskvadan desələr ki, biz əlimizi Paşinyanın üzərindən çəkirik, bundan sonra özünüz bilərsiniz, bu halda Paşinyan əl acaqdarmalıdır. Yox, əgər Moskvada Paşinyana dəstək versələr ki, indi hakimiyyət dəyişikliyinə yol açmağın vaxtı deyil, Paşinyan çalışacaq ki, azı 6 ay zaman qazansın və iqtidarçılarını tam özünə qaytarmaqla manevr imkanlarını artırsın. Yeni Sabah.az xəbər verir ki, bu fikirləri politoloq Rasim Musabeyev Ermənistan baş naziri Nikol Paşinyanın Moskva səfəri haqqında danışarkən deyib. Musabeyev xatırladıb ki, Ermənistan prezidenti Armin Sarkisyan da eyni məqsədlə Moskvaya səfər edib. Sadəcə o anladı ki, Moskvada onu rəsmi qəbul etməyəcəklər və bu barədə onunla danışan olmayacaq. Odur ki, işgüzar səfər edərək vəziyyəti özü üçün dəqiqləşdirməyə çalışdı. Prezident anlayır ki, Paşinyan indiki vəziyyətdə onu impeachment etmək iqtidarında deyil, özü hökumət başçısı da ola bilməz. Çünki tutduğu post buna imkan vermir. Ancaq hakimiyyət dəyişikliyi və iqtidara məqbul şəxsin gətirilməsi prosesin başında dura bilər. Ona görə ki, Serj Sarkisyan, Robert Köçəryan, Levon Terpetrosyan demək olar ki, sıradan çıxıb. İstisna etmirəm ki, texniki namizəd kimi Karapetyan irəli çıxa bilər. Əslində, Karapetyan Ermənistanın baş naziri olub. O, baş nazir olmazdan əvvəl Moskvada yaşayıb. İndi də Moskvadadır və biznesmendir. Hazırda Ermənistan daxilində hakimiyyət başına gətiriləsi figur yoxdur. Rasim Musabeyov istisna etmir ki, Moskva üçün məqbul siyasi figur olduğu təqdirdə Paşinyanın sağ salamat hökumət olimpini tərk etməyə məsləhət görsünlər. Paşinyanı hakimiyyətdən legitim yolu uzaqlaşdırmaq mümkün olmadığı halda köhnə terror ənənəsi olan Ermənistanda onu vurub öldürəcəklərini də istisna etmirəm. Paşinyan həm də anlayır ki, hakimiyyətə verdiyi və mühafizəsiz qaldığı halda özü və ailəsi ciddi təhlükə altına düşəcək. Bu halda başını götürüb Ermənistandan qaçmaqdan savayı çarəsi olmayacaq.